Hər vaxtınız xeyir olsun, xoş gördük hər birinizə. Astıvı xəbəri izləyirsiniz, studiyada Samira Mustafayevadır. Birinci vitse-prezident Mehriban Əliyeva rəsmi Instagram səhifəsində Ot Çərşənbəsi münasibəti ilə fotolar və video paylaşıb. Ot Çərşənbəniz mübarək. İşğaldan azad olunan ərazilərdə aparılan quruculuq və bərpa işlərinin məqsədi 30 il yurt həsrəti ilə yaşayan soydaşlarımızın tezliklə doğma torpaqlara qayıtmasına hesablanıb. Azad olunmuş ərazilərdəki sənaye parklarında innovativ texnologiyalara əsaslanan yeni sənaye sahələrinin yaradılması həm də ölkə iqtisadiyyatının güclənməsinə ciddi təsir göstərəcək. Qarabağ və Şərqi Zəngəzurun inkişafı minlərlə yeni iş yerlərinin açılmasında, insanların məhz rifahının yaxşılaşdırılmasında, bölgənin yeni ticarət, logistika, kommunikasiya mərkəzinə çevrilməsində də təbii ki, mühüm rol oynayacaq. Tarixi zəfərdən sonra vaxt itirmədən bu işlərə start vermişik. Siyasi iradə ortaya qoymuşuq. Bütün maliyyə imkanlarımızı səfərbər etmişik və texniki imkanlarımızı, kadr potensialımızı səfərbər etmişik. Və bütün bu işləri biz özümüz görürük. Öz vəsaitimiz hesabına, büdcəmiz hesabına, heç kimdən yardım istəmədən, almadan, heç bir kredit almadan özümüz edirik. Və Azərbaycan vətəndaşları bunu edir. Qarabağ və Şərqi Zəngəzurda başlanan sürətli bərpa tikinti işləri yaxın gələcəkdə bölgəni müasir texnologiya ilə qurulmuş iqtisadi zonaya çevirəcək. 190 hektar ərazidə salınan və artıq iki müəssisənin təməlinin qoyulduğu Ağdam Sənaye Parkı bölgənin potensialının ölkə iqtisadiyyatına reinteqrasiyasına, yerli istehsalının inkişafına böyük təkan verəcək, məşğulluq səviyyəsini yüksəldəcək. Ağdam Sənaye Parkı əsasən tikinti materiallarının istehsalı, əsas istehlak mallarının istehsalı və kənd təsərrüfatı məhsullarının emalı üzrə ixtisaslaşır və burada artıq 5 rezident qeydiyyatı alınmışdır. Hal-hazırda da bir 10-a yaxın layihənin nəzərdən keçirilməsi prosesi davam etdirilir. Ağdam Sənaye Parkında istehsal olunacaq tikinti materiallarına Qarabağ və Şərqi Zəngəzurun bərpa işlərində istifadə edilməsi daşıma xərclərini aradan qaldıracaq. Yerli xam malda istifadə ölkə iqtisadiyyatına əlavə gəlir gətirəcək. Ümumiyyətlə, həm Ağdam Sənaye Parkında, həm də Şərqi Zəngəzur İqtisadi rayonunda 200 hektar ərazidə salınan Araz Vadisi İqtisadi Zonası, Sənaye Parkında kənd təsərrüfatı məhsulların qablaşdırılması, meyvə tərəvəz konservləri, ət və süd məhsulları, yem, gübrə istehsalı və emalı sahələrin yaradılması ilk növbədə yerli sakinlərin güzaranını yaxşılaşdırılmasına xidmət edəcək. Araz Vadisi İqtisadi Zonasında da əsasən logistika, üzrə istiqamət ixtisaslaşmış bir sənaye parkıdır. Burada işlər artıq yenə də başlanılmışdır və ona yaxın burada da bir layihənin nəzərdən keçirilməsi nəzərdə tutulur. Araz Vadisi İqtisadi Zonası Sənaye Parkının Zəngəzur dəhlizində böyük rolu olacaq. Həm logistika şirkətlərinin burada toplaşması, həm də ambar infrastrukturunun qurulması bölgənin inkişafına töhfə verəcək. Sənaye zonalarında istehsal olunacaq məhsulların xarici ölkələrə ixracı da planlaşdırılır. Yeni yaradılan sənaye zonaları ümumilikdə ölkəmizdə qeyri-neft sektoru inkişafına mühüm töhfə verəcək və bütün bunların səbəbkarı bizim möhtəşəm qələbəmizdir. Müharibə artıq tarixdə qaldı, Dağlı Qarabağ münaqişəsi də tarixdə qaldı. Biz gələcəyə baxmalıyıq və bugün biz gələcəyi yaradırıq, öz əllərimizlə yaradırıq və əminəm ki, bütün planlarımız, necə ki, bugünə qədər bütün bəyan edilən hədəflər necə təmin edilmişdirsə, növbəti dövr üçün nəzərdə tutulmuş hədəflər də təmin ediləcək. Biz bu hədəflərə çatacağıq. Ölkəmizi gücləndirəcəyik, ordumuzu yenə də
gücləndirəcəyik və Azərbaycan xalqının təhlükəsiz həyatını təmin edəcəyik. Südabə Cangirli, ASTV Xəbər. Avropanın enerji təhlükəsliyində mühüm faktor olan Azərbaycan heç vaxt özünün enerji potensialını təzyiq vasitəsinə çevirməyib. Neft-qaz resurslarımız həm ölkəmizin, həm də tərəfdaşların milli maraqlarına xidmət göstərib. Amma Rusiya-Ukrayna gərginliyi dünyada iqtisadi proseslərə, həmçinin dünya enerji bazarının işinə də bir ciddi təsir edib. Müharibənin neft-qaz sektoruna necə təsir etməsi? Gələcək proqnozlar barədə əməkdaşımız Sədaqət Süleyman danışacaq. Bizim enerji siyasətimiz həmişə çox açıq, şəffaf, biznes və nəticələrə hesablanmış olmuşdu və əməkdaşlığa, qarşılıqlı dəstəyə gətirib çıxarmışdı. İndi isə mən qaz alan ölkələrin bazarlarındakı Azərbaycan qazının payı ilə əlaqədar olaraq son məlumatlara baxanda görürəm ki, bu ölkələrin bəziləri qaz istehlakının 80%-ni, digərləri isə 15-20%-ni Azərbaycandan alırlar. Və bu göstəricilər artır, çünki biz hasilatı artırmağı planlaşdırırıq. Prezident İlham Əliyevin enerji siyasəti hər zaman dostluq, tərəfdaşlıq və etimad prinsiplərini özündə əks etdirib. Regionda baş verən münaqişələr fonunda bu prinsip heç vaxt dəyişməyib və həm ölkəmizin, həm də dostlarımızın maraqlarına xidmət edib. Bu baxımdan İndukraynada baş verən hadisələr fonunda enerji siyasəti təzyiq vasitələrinə çevrilsə də, Azərbaycan öz xəttinə sadiq qalır. Bununla yanaşı onun Avropanın enerji təhlükəsizliyindəki rolu da artır. Son bir həftəyə nəzər salanda görürük ki, birjalarda neft-qaz qiymətlərində ciddi dəyişikliklər baş verib. Ötən həftəni bir bareli $90.70-lə qapadan Brent markalı neft indi $100-dan baha təklif olunur. Azərbaycan neftinin qiyməti isə son bir həftədə təxminən 8% yüksələrək hazırda $105-dan bir qədər çoxdur. Artım qaz qiymətlərindən də yan keçməyib. Avropa bazarında fevralın 21-də $73.40-ə təklif olan qaz indi $111-dır. Azərbaycan neft ölkəsidir və neftin revazir qiymətinin artması neft ölkələrinin gəlirlərinə, xüsusən də valyuta daxil olmalarına müsbət təsir göstərir. Nəzər alsaq ki, Azərbaycan üçün neftin revazir qiymətinin yüksək və eyni zamanda stabil olaraq yüksək olması daha arzu olunandı. Rusiyanın SWIFT sistemindən çıxarılacağı təqdirdə neftin və qazın ixracı ilə bağlı ödəmələrdə ciddi problemlər yaşayacağı qaçılmazdır. Məlumat üçün deyək ki, hazırda Rusiyanın gündəlik neft ixracı 5,4 milyon barildir. Mövcud vəziyyət enerji resurslarına tələb artırır, digər tərəfdən bu mənbələrin şaxələndirilməsi zərurətini yaradır. Dünyanın çox asan bir şəkildə 10-15 gün ərzində həmin 5,4 milyon bareli əvəzləmə imkanları var. Bu Venezuela neftidir, bu İran neftidir, bu Amerikanın şist neftidir və s. Yəni, burada alternativlər çoxdur. Qiymətlərin yaxın aylarda düşmə ehtimalı çox aşağıdır. Digər tərəfdən Rusiya milli valyutası da təzyiq altındadır. Sənayedən tutmuş, kənd təsərrüfatı məhsullarına qədər ticari əlaqələri olan Azərbaycana bu necə təsir göstərəcək? Rublun ucuzlaşması ilə əlaqədar bu uzun müddət davam edərsə, Azərbaycana idxal olunan məhsulların, Rusiyadan idxal olunan məhsullarının qiymətində ciddi ucuzlaşmalar baş verəcək. Və ona görə Azərbaycanın misal üçün ərzaq bazarında, digər sənaye bazarında da müəyyən ucuzlaşmalar gedə bilər. Onu da deyək ki, hazırda Azərbaycanın Rusiya ilə illik ticarət dövriyyəsi təxminən 3 milyard dollara yaxındır. 1 milyard dollar həcmində məhsul ixrac edilirsə, 2 milyard dollar həcmində idxal reallaşdırılır. Rusiya-Ukrayna gərginliyi qlobal iqtisadiyyata təsirsiz ötüşməyəcək bu faktdır. Proqnozlar neft-qaza tələbatın yüksələcəyi fonunda bahalaşmanın da baş verəcəyini qaçılmaz edir. Vəziyyətin necə cərəyan edəcəyindən asılı olmayaraq, Azərbaycan enerji siyasətinə sadiq qalacaq. Sədaqət Süleyman, Rüstəm Mikayilzadə, Sehrac Azadoğlu, ASTV Xəbər. Ukraynada müharibənin miqyası getişə böyüyür. Ölkənin böyük iki şəhəri Kiyev və Xarkov raket atəşinə tutulub. Mülki şəxslər arasında ölənlər və yaralananlar var. Ukraynada vəziyyət gərgin olaraq qalır. Paytaxt Kiyevdəki televiziya qülləsi raket zərbəsinə məruz qalıb. Ölkə rəsmilərinin sözlərinə görə partlayışlarda 5 mülki şəxs həlak olub, bir o qədər də adam yaralanıb. Bəzi telekanalların yayımı dayanıb.
Ölkənin ikinci böyük şəhəri Xarkovda intensiv artilleri ataşına tutulub. Şəhər mərkəzinə indirilən raket zərbələrində azı 10 nəfər həlak olub, 30-dan çox adam yaralanıb. Həyatını itirənlər arasında az yaşlı və hindistanlı bir tələbə də var. Son məlumatlara görə Xarkova atılan raketlərdən biri də yaşayış binasına tuş gəlib. Ölənlər və yaralanların olduğu bildirilir. Prezident Volodymyr Zelenski Avropa Parlamentinin xüsusi sessiyasında video konferans formatında çıxış edib. Ölkəsində baş verənləri faciə adlandıran dövlət başçısı öz torpaqları, azadlıqları və həyatları uğrunda mübarizə apardıqlarını bəyan edib. Zelenski Avropa İttifaqını Ukraynanın təşkilata üzv qəbul etməyə çağırıb. Digər tərəfdən, Ukraynada müharibə davam etdikcə evlərindən didərgin düşənlərin sayı da sürətlə artır. BMT-nin hesablamalarına görə 677 mindən çox insan qonşu ölkələrə sığınıb. Münaqişə başlayandan 1 milyona qədər Ukraynalı evlərini tərk etməli olub. Bu rəqəmin daha da artacağı gözlənilir. Rusiyanın müdafiə naziri Sergey Shoigu hədəflərə çatana qədər Ukraynaya qarşı xüsusi hərbi əməliyyatı davam etdirəcəklərini açıqlayıb. Onun sözlərinə görə əməliyyatın əsas məqsədi Rusiyanı qərbdən gələn təhlükədən qorumaqdır. Samir Oruc, AzTV xəbər. Belə saatın əsas xəbərlərini təqdim etdik. Görüşmək ümidi ilə. Sağ olun.